qardaş, bax, gülmə, bax mən. Bax, uşağın çinində sunka, bax, bu da mən. Bax, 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 bura baxın, bax. Bax, bax, bura baxın. Baxın, görün, nə vəziyyətdə mən uşaq aparıram maşını. Uşaqları qucağıma alıb, gətirib mən mindirəm maşına, qardaş. Bax, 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 yolumuz da budur, bax, vidimiz. Hazırda biz Mingəçevir şəhəri Tərvəsəy Savxozu alanan ərazidəyik. Gördüyünüz, burada iki əkinci küçəsi yerləşir. Birində asfalt örtüyü olduğu halda, digərində gördüyünüz kimi asfalt örtüyü yoxdur. Yaşayış massivinin digər bir problemləri də var. Məsələn, kanalizasiya problemi də var burada. Həmçinin işıqlandırma problemi də var. Gördüyünüz kimi, Azərbaycan İstilik Elektrik Stansiyası bu ərazidə yerləşir və cəmisi 1 kilometr arası olmağına rəğmən küçələrin işıqlandırması da yoxdur. Bir sözlə, buradakı yaşayış massivinin problemləri həddindən artıq böyükdür. İndi məsələn, yer biraz qurudur, günəşlidir. Palçıq olan vaxtlarda nə əziyyət çəkirdin? Qardaş, palçıq olan deyə əziyyət tutmaq göz qabağında da yerimək olmur. Andosun Allah, maşın girmir, ondan sonra gedə bilmirəm. Xəstə bax, skoru çağırsa, skoru gəlmir. İşıq yox, gecə çıxa bilmirsən. Zilmət qaranlıq. Uşağınızı neçə müddətdir belə çininizi alıb aparırsınız? Qardaş, uşaq məktəbə gedəndən, bu evi mən tikəndən 7 ildir buradayım. 7 ildə bu uşağı mən ancaq vaxt mindirəm maşına, 3 evladım var. Üçünü də aparıram, gətirirəm. Qucağıma mindirirəm, maşından gedirəm, təzən qayıdıram evə. Hal-hazırda bizim problemimiz yol məsələsidir. Yol çox bərbaddır. Kanalizasiya sisteminin dediyim kimi 25 ailədən 6 nəfərinə çəkilib. İşıqlanma sistemi gördüyünüz kimi yoxdur küçədə, bərbad bir vəziyyətdədir. İndi söz verilib ki, ilin axırına kimi, buna da mən inanmıram, çünki bu vədləri mən çox görmüşəm. 3 ildir, 4 ildir bu vədləri verirlər. Sizdən də xahişim budur ki, bu məsələni işıqlandırın, görə biz bu vədləri neçə il gözləməliyik? İndən belə neçə il gözləməliyik? 4 ildir gözləyirik bunu. Yol lazımdır, pek yolundan qayvoğul yağır, palçıq dizləndi. Qaloş ayağımızdan çıxırsa, anan qurban olsun. Yerməyə mümkün yoxdur. Leysan göydən tökür, qalmışıq zuluma. Orada onun qaynatası öldü, bax o evdə qaynat öldü. Cəmaat bir-birindən tuta-tuta, bəlkə yalan deyirəm, ay cəmaat. Cəmaat bir-birini əlindən tuta-tuta, zulumla gəldilər, yığıldılar ora. O yasa millət gələ bilmədi. 100 metr var həmən asfaltdan düz bura kimi. Yol çəkilmədi. İndi maliyyə hara axdı, kim nə qardı, nə iş gördü bilinmədi. Yolların işıqlandırılması yoxdur. Kanalizasiya xətti yarımçıq çəkildi. Ki, balaca uşaqlar məktəbə gedə bilmir. Əlindən tutub zorla aparırlar, maşın gələ bilmir. Skor gəlir, dayanır. Haradasa 300-400 metr əlikdə məcburdurlar ki, skorun həkimi özləri əlləri ilə tuta-tuta gətirərlər. Yəni, burada vəziyyət çox acınacaqlıdır. İşıq yoxdur küçələrdə. Mənim sizdə bağışlam bir yoldaşım öldü. Bir kəs gəlmədi onun yerinə. Niyə dirəzıqdır, palçıqdır, biz öyrə getmirik. Bax, bax, bu qonum qonşular götdü, qaldı meyid əlimdə. İndi mənim meyidimdə çöldə qoymanda heç olmazsa siz kömək eləm.